Hörmətli izləyicilər, sizdən xahişimiz bizə dəstək üçün videonu bəyənməyi, paylaşmağı və şərh yazmağı unutmayın. Öncədən təşəkkürümüzü bildiririk. Avqust ayının 5-dən sərtləşdirilmiş karantin rejimi ləğv olunacaq. Asiyazın məlumatına görə bildirilir ki, bunu Nazirlər Kabineti yanında operativ qərargahın brifingində Azərbaycan Respublikası Prezidentinin İqtisadi Məsələləri üzrə köməkçisi Şahmar Mövsumov bildirib. Şahmar Mövsumov qeyd edib ki, insanlar işlərinə normal davam edəcəklər. Bu səbəbdən də 190 manatlıq bir dəfəlik ödəmələrin verilməsi davam etdirilməyəcək.